kanalıma hoş gəlmisiniz. Bugün sizə Türkiyədə təhsil üçün elanları hardan tapaq? Yəni tək-tək universitetlərin saytlarına mı girək ki, bu çox vaxt aparan bir şeydir. Təbii ki, əgər spesifik bir universitet tələbiniz varsa, məsəl üçün mən sadəcə İstanbul Universiteti istəyirəm və yaxud mən sadəcə Anadolu Universitetini istəyirəm deyirsinizsə, təbii ki, sadəcə o universitetlərə diqqətli olmalısınız, onlara baxmalısınız, onların institut saytlarına girməlisiniz. Yox, əgər mənim məqsədim sırf Türkiyədə təhsil almaq üçün bir universitet qazanmaqdırsa, o zaman sizə bu barədə kiçik bir neçə dənə sayt göstərəcəm və bu saytlar orada mütəmadi olaraq universitetlər qəbullarını açdığı zaman onlar saytına yerləşdirir və siz artıq görürsən bu universitet açılıb və yaxud nə vaxt açılacaq və yaxud necə olacaq deyə düşünmədən çox rahat bir şəkildə o saytlara girib elanları izləyə bilirsiniz. Bunlardan ilk 3 sayt sizə söyləyəcəm və bunlardan ilki akademikkadro.net saytıdır. Bunların bütün linklərini açıqlama olaraq YouTube videosunun altına qoyacağım. Deməli, akademik kadro saytına daxil olduğunuz vaxt gəlirsiniz lisansüstü öğrenci ilanları, yəni magistr tələbə elanları səhifəsinə. Burada 2026-2027 güz dönəmi, yəni sizin sizə lazım olan dönəm budur. Yəni 2026-2027 payız dönəmi. Çünki qəbullar payız dönəmi üçün açılıb. Əvvəlki videolarda da bu barədə məlumatlar var. İstəsəz baxıb izləyə bilərsiniz. Universitetlər müxtəlif tarixlərdə açılır, müxtəlif şərtlərdə olur. Bunları da öncəki videolarda danışmışıq. Məsəl üçün, baxırıq Sinop Universitetinə. Sinop Universitetində lisansüstü eğitim enstitüsü var. Universitetlərin daxilində bir çox enstitüsü olur. Bəzən bu enstitülər birləşib tək ad olaraq lisansüstü eğitim enstitüsü olaraq keçir. Bəzilərində isə dəqiq elmlər üçün fən bilimləri, humanitar elmlər üçün sosial bilimlər, tibb elmləri üçün sağlıq bilimləri, təhsillə bağlı eğitim bilimləri kimi olur. Məsəl üçün, əgər sizin ixtisasınız iqtisadiyyatsa, siz sosial bilimlər enstitüsünə getməlisiniz, yəni və yaxud sizin ixtisasınız mühəndisdirsə, siz fən bilimlərinin şərtləri ilə tanış olmalısınız, yəni. Amma dediyim kimi, bəzi universitetlər bunların hamısını tək bir universitet enstitüsü çərçivəsində topladığına görə, ona görə bu daha rahat olur. Görürsünüz, burada doktorantura üçün ayrı elan var, tezli yüksək lisans üçün ayrı elan var, tezsiz üçün ayrı elan var, tarixlər var gördüyünüz kimi. Yəni bunları çox diqqətlə oxumalısınız. Burada çox önəmli nüanslar var, hansı sənədlər, şərtlər tələb olunur və s. və s. Bəzi universitetlərdə yabancılar birbaşa türk elan mətninin altında olur. Yəni tək elanda, tutaq ki, doktora elanında həm türklər üçün, həm yabancılar üçün olan elan olur. Amma bəzilərində də sırf yabancı uyruklu öğrenciler üçün deyə bir başlıq açıb, orada sırf onlara aid olan elan mətnini qoya bilirlər. Bu arada yeri gəlmişkən tezli yüksək lisans və tezsiz yüksək lisans arasındakı fərqdən sizə bəhs eləmək istəyirəm ki, çoxunun bu mövzuda başı qarşı olur, başa düşmür, yəni nədir, nə deyil, hansı nəyə görə lazım olur. Dostlar, tezli yüksək lisans adı üstündə tezli, yəni tezli elmi işli olan yüksək lisans magistr təhsilidir ki, bu siz tezli yüksək lisansda mütləq şəkildə elmi iş yazmalı və burada müvəffəq olmalısınız. Yəni təkcə elmi iş yazmaq kifayət eləmir. O müdafiədən də keçməli və o şəkildə məzun olmalısınız. Tezli yüksək lisans çox vaxt yox, yəni həmişə akademik karyera düşünənlər üçündür. Yəni mən istəyirəm ki, magistr oxuyum, ondan sonra doktorantura oxuyum və bu şəkildə akademik karyeram olsun, hər hansı bir universitetdə işə girim. Çünki doktorantura təhsilinə başvuru etmək üçün mütləq tezli yüksək lisansdan məzun olmaq lazımdır. Yəni siz tezsiz yüksək lisansı oxuyub, tezsiz magistr təhsilini alıb doktoranturaya başvuru eləyə bilməzsiniz. Tezsiz nəyə görə lazımdır? Tezsiz də sizin işinizdə peşəkar olmağınız üçün lazımdır. Hansı ki, müsahibəyə gedirsiniz, yəni iş müsahibəsində yəni əlinizi gücləndirmək üçün istifadə edəcəyiniz bir təhsil pilləsidir. Amma dediyim kimi, əsas fərqləri birisində elmi iş var, tezli yüksək lisansa, digərində elmi iş yoxdur, kiçik bir şey var. Amma onun qədər mürəkkəb bir şey deyil. Yəni qiymət baxımından tezli yüksək lisans daha ucuz olur. Əvvəllər daha doğrusu belə idi. Tezli yüksək lisans daha
ucuz idi, testsiz daha baha idi. Amma artıq dəyişib gördüyüm qədərilə testsizin qiymətləri daha yüksəkdir, tezinin daha azdır. Bunlarla özünüz maraqlanarsınız. Bu birinci saytımızdır əziz dostlar, akademikkadro.net. Burada bütün elanlar çıxır. Ondan sonra ikinci saytımız ise remzihoca.com saytıdır. Bu saytda da gördüyünüz kimi universitetlərin hamısını, məsəl üçün az öncə bəhs elədiyim məsələ Ege Universiteti. Burada görürsünüz ki, tək bir lisans üstü eğitim enstitüsü olaraq yox, fərqli enstitütlərdir. Yəni eğitim bilimləri üçün ayrı, sosial bilimlər üçün ayrı, fen bilimləri üçün ayrı. Yəni bu artıq sizin ixtisasınızla bağlıdır. Yəni hansı ixtisasınız varsa, məsəl üçün İstanbul Teknikdə də hamısı bir dənə enstitütü altında birləşdirilib. Bu çox önəmli deyil, sadəcə yəni bilin, ona görə demək. Gazi Universitetində eğitim, sağlıq, fen, bilişim enstitüsü, nörobilim, nöroteknoloji və s. kimi mövzularda enstitütlər fəaliyyət göstərir ki, enstitütlər, yəni sizin magistr və yaxud doktorantura təhsilinizdə bütün suallarınızın cavabını alacağınız, üz-üzə gələcəyiniz tək akademik kadro olacaq. Yəni siz bir yüksək lisans öğrencisi olarak, bir doktorantura öğrencisi olarak öğrenci işləri ilə türklər demiş muhatap olmayacaqsınız. Sizin həmişə soruşacağınız yerdə, sənəd verəcəyiniz yerdə hər şey enstitüyə bağlıdır. Yəni bu bakalavr tələbələri ilə magistr tələbələri arasındakı böyük fərqlərdən biridir. Magistr tələbələrinə enstitütlər cavabdehdir, bakalavr tələbələrinə isə öğrenci işləri cavabdehdir. remzihoca.com da bu barədə çox yaxşıdır və digər sayt isə akademiktr.com-dur. Bu saytda da eyni şəkildə universitetlər və tarixləri mövcuddur. Siz girib istədiyiniz universiteti incələyə bilərsiniz. Dostlar, 3 dənə niyə verdim? Çünki bəzən bir yerdə çıxan elan digər yerdə çıxmır və yaxud qoyulmur. Ona görə əgər məqsədiniz hər hansı bir universiteti qazanmaqsa, mütləq bu 3 saytı hər gün sabah axşam mümkünsə yoxlayıb, yəni istədiyiniz universitet çıxıbmı, çıxmayıbmı və yaxud hansı universitetlər var, şərtlərlə tanış ola bilərsiniz. Bir balaca sizə faydalı olmağa çalışdım. Xahiş edirəm, əgər sualınız varsa yazmaqdan çəkinməyin. Hətta mən sizə şəxsi nömrəmi və hesabımı verib oradan da kömək eləyə bilərəm. Nəyə görə kömək eləyərəm ki, bu danışmanlıq şirkətləri mənasız işlərdən ötürü çox yüksək məbləğlərdə sizdən pul almasınlar, yəni. Onların danışmanlıq şirkətlərinin əsas avantajı bilirsiniz harda çıxır. Bəzi danışmanlıq şirkətlərinin, universitetlərin, xüsusən bu özəl universitetlərdə olur, müəyyən bir əlaqələri olur. Məsələn üçün sizin əgər normal şəkildə başvurub qəbul alma şansınız azdırsa, onlar sizə öz tanışdıqları ilə və s. ilə ki, bu çox vaxt bakalavr səviyyəsində olur. Yəni sizi bir universitetə qoyurlar. Amma yox, sizin misal üçün ümumorta göstəriciniz, yəni Gano, yəni GPA, yəni bu yüksəkdirsə, 90'dır, 85'dirsə, yəni sizin gedib akademik danışmanlıqlara pul tökməyinizə ehtiyac yoxdur. Özünüz də buradan elanı görüb, lazımı enstitü saytına girib, elanı incələyib, şərtləriniz uyursa, başvurunu uzaqdan, evdən oturduğunuz yerdən eləyə bilərsiniz. Yəni boş-boşuna pul verməyin. Mən burada sizə hər cür köməyi eləməyə təmənnasız bir şəkildə hazıram. Kanala abunə olsanız sevinərəm, olmasanız da canınız sağ olsun. Təşəkkür edirəm izlədiyinizə görə.